Şu işleriye Allah rahmet eylesin. Deyəsən, onun Xəsar Hüseyniyyə kitabı da qalmayıb. İmam Hüseyin xüsusiyyətləri kitabı var, Xəsar Hüseyin. O, müqəddiməsində bir giriş edir. Dəhşətdir də o kitab. İmam Hüseyin Əleyhisselamın insana olan kəramətlərindən, insana olan feyzindən, insana verdiyi sahablardan danışır. Gah naümid olur, gah ümid edir, gah naümid olur, gah ümid edir. Hər dəfə naümid olanda İmam Hüseyindən bir dənə sitat gətirir özü üçün, rahatlaşır, gəliyor, bağışlanacaq. Gəlir o yerinə çatır ki, günahlar sahabları silir, o yerinə çatır. Mənim sahabım çox böyük olsa da birdən, günahlarım axı mənim sahablarımı silir. O yerinə gəlib çatanda, deyir, məni deyir, naümidlik bürüyür məni, deyirəm ki, day, mən cəhənnəm əhli olacam, nə olsun bu qədər sahab eləmişəm, günahlarım ki, bərbad edir. Sonra deyir, yadıma bu hədis düşür, Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, hər kəs İmam Hüseyni ziyarət eləsə, öz 90 həccimin sahabını verirəm ona, deyir, bu düşür yadıma ki, mənim əməl dəftərimdə mənim günahlarım mənim əməllərimi silə bilər, Peyğəmbərin mənə verdiyini silə bilər. Nəfəsəş Heydər, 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 Heydər. Peyğəmbərin əməli mənim dəftərimə yazılsa, onu heç bir günah silə bilməz. Peyğəmbərin əməlini silə bilməz, sabahını silə bilməz.